Ülviyə Namazova öz reklamına pul xərcləyibmi? YouTube'a. Ümumiyyətlə, YouTube olsun, reklamı. Reklamına təbii ki, hər ifaçı özünə, yəni mahnılarına, klip çəkilişlərinə, yəni mahnılara, bəzi efirlərə, yəni hamı xərcləyir. Mahnıları nəzərə tutmuram, mahnı klipi bilmirəm. Bu, hər müğənninin sənətidir. Müğənni mahnı oxumalı, aranjman etdirməli, klip çəkdirməlidir. Sırf o reklam nöqteyi nəzərdən tuturam ki, necə bu günləri bizim də verilişimiz deyirik ki, reklamlara ayrılırıq və orada müxtəlif məhsulların reklamı gedir. Bu gün hər bir şeyin, hər bir məhsulun reklama ehtiyacı var. Fərq etmir, bu müğənnidir, aparıcıdır, aktyordur və yaxud nə bilim əlimdə tutduğum bir planşetdir. Hər şeyin, hər məhsulun reklama ehtiyacı var. Ülviyə Namazova ümumilikdə götürsə, bugünə qədər öz reklamına təxminən nə qədər pul xərcləyib? Tanınmağım üçün ən azından 50 min pul xərcləmişəm, tanınmağım üçün. Çünki yendirəm, mahnılardır, kliplərdir, efirdir, yəni xərcləmişəm əvvəl vaxtı ikən. Amma inanın Allah, bilirəm siz hansı nöqtəyə gəlirsiniz, mən YouTube'a heç vaxt pul qoymamışam. Heç vaxt. Ömrümdə bir dəfə $100 qoymuşam, o da duet oxumuşduq. Dedim, yəni oğlana görə, yəni biraz oğlan irəli geçsin, yəni ona görə $100, bəli, yəni etiraf edirəm, qoymuşam. Amma heç vaxt, yəni göz qabağındadır. 50 min əslində də böyük bir məbləğ deyil bir müğənninin reklamı üçün. Bu günlər biz baxsam, müğənnilər 300 min, nə bilim, yarım milyona qədər öz reklamına pul buraxan... Onu hissə qoymuşam, İsa bəy. Bu 50 min reklamdan Ülviyə Namazova nə qədər götürüb? Allaha şükürlər olsun, hər şey gözəldir.